Bakın ha, bunlar hamısı baş ve bulağın yanında. Şevval İmran'ın gelir, gözüyle görür. Kanına verip gidiyor, kanı görür, bağırsağı görür. Toka verirler, apartları görür. Ve iki ay devam edilir bu. 8 aydan sonra direnç kaldırılır. Ama göresen Tural Gozaev'i neyle sındırdılar ki? O bu sözleri danışır indi, bakın. Həmin araştırmaların nəticəsidir ki, mən bugün sərbəst şəkildəyim. Tək mən yox, bir çox tanıdığım yoldaşlar da, yəni orada həbs olunmuşdular, şər atılmışdı, ləkə atılmışdı, lakin onların da günahsız olduqları sübuta yetirildi və bugün hər bir kəs öz evində, işində, gücündə, xidmətindədir. Yəni, həmin valideynlərə mən demək istəyirəm ki, günahsız yerə prokurorluq heç kimi tutmur. Orada həmin valideynlərə mən demək istəyirəm ki, günahsız yerə prokurorluq heç kimi tutmur. Görəsən bu sözü Tural Gozaevə dedirdən nədir? Mənim dindirən müstəntiqlərin adları çəkilibdir. Mən o müstəntiqləri tanıyıram. Yəni heç bir işgəncə, heç bir təzyiq altında olmadan sərbəst şəkildə biz günahsız olduğumuzu dedik. O şəxslər də həmin bizim verdiyimiz izahatlara əsasən orada Ülvi müəllim, Emin müəllim, Ümmət müəllim mən dindirən, yəni məni iş... O Ülvi dediyi adam var, ha, Ülvi Əhmədov kimdir? Sonradan işgəncə verdiyinə görə deyəsən həbs olunub. Dünən bizim efirdə dedilər, dişləri çıxarıb nə olub, onu da başdan oyun açıblar. Çünki yeyib, şeylə, Xanlar Vəliyevlə bir də yeyiblər. Sonra deyəsən deyibdir ki, necə hərbi şey, müdafiə nazirliyində Fuad Ağayev götürüb boynuna, hərbi tərəfdən, İsa deyədən baxın ha, hərbi prokurorluqdan da deyiblər ki, Ülvi Əhmədov müstəntiq kimi alsın boynuna, iş bitsi qutarsın. O deyib, yox, onda aparıb onu işgəncə veriblər. Özünün başına, bu başqaların başına atsalı oyunu açıblar. Diqqətlə dinleyin. Burada Gozaev Tural onu müdafiə edir. Deyir ki, o bizə iş verilmədi, çox belə öz iradəmizə uyğun orada danışdıq. İstintak müddətində dindirən müstəntiqləri deyirəm, adları oradan eşitdim adlarını və mən onların adını eşitəndən sonra məcbur oldum belə bir videonu çəkməyə ki, həmin insanlara biz borçluyuq. Bu günlərim əgər təmiz adımız bizə qaytarılıbsa da, bu günlərim biz xidmət yerimizdəyik, sərbəstliyik, işimizdə, gücümüzdəyik və yəni həqiqətən də həmin vaxtı o bizə atılan ləkənin yalan olduğu, əsasız olduğu həmin şəxslər tərəfindən aparılan araşdırma nəticəsində sübuta yetirildi. Bugün biz sərbəstliyik. Yəni, günahsız yerə, yəni heç kim həbs edilmir. Eşidiniz dediyi sözə. Günahsız yerə heç kim həbs edilmir. Bunu deyir Tural Gozaev. Bunu mən tam əminliklə deyirəm. Əgər bugün kimsə həbs olunubsa, onun günahı var ki, həbs olunubdur. Eşidiniz dostlar. Mən həmin valideynlərə buradan üst tutub demək istəyirəm ki, bu cür videoları Müdafiə Nazirliyinin rəhbərliyi haqqında və yaxud prokurorluq orqanları barəsində bu videoları çəkib bu internetə yerləşdirmək, nə əhalidə təxribat yaratmaq, səhv fikir yönətmək kimi bir məqsədlərə nail olmaq lazım deyil. Bir səmimi şəkildə əgər həbsdədirsə evlatlarınız, yəqin ki onlarla görüşürsünüz. Yəqin valideynisiniz, sizə yalan danışmazlar, bir söhbət aparın, baxın. Yəni nəsə sübut olunmasa, kimisə günahı olmasa, o həbsdə olmaz. Əgər... İşitdiniz dostlar, bu sözü ilə Tural Gozaev demək istəyir ki, həbs olunanlar vətən xainidir, günahkardır, təqsirkardır və s. Baxmayaraq ki, məhkəmədə tamam başqa şey demişdi. Tural Gozaev məşhur sözləridir, Valide xanım mənə deyib bunu. Deyir, Tural bəy dedi ki, Azərbaycan dövləti bu əskər və zabitlərdən üzr istəməlidir. Onlara dəyən ziyan ödənməlidir. Hamı əvvəl kişinə qaytarılmalıdır və filankəslər mütləq həbs olunmalıdırlar. Deyir, bu sözü deyən Tural Gozaev idi. Sonradan görəsən onu nəylə sındırdılar ki, o indi belə danışır, izləyin. Günahsız adam həbs olunardısa, bugün mən də həbs olardım. Bugün mən də azadlıqda məhrum edilərdim və bir çox yoldaşlar, hərbi qulluqçular tanıyıram ki, onlar da həbsdə olardılar. Amma həbsdə deyirlər, yəni aparlar. Mən özüm bir aya yaxın orada saxlanılmışam bu işlə bağlı. Araşdırma aparılıb, yəni heç bir prokurorluq orqanı tərəfindən təzyiqə məruz qalmamışam və bugünkü gündə yəni günahsız olduğum sübut olundu. Heç bir aya yaxın müddət ərzində mən orada qaldım və sərbəst buraxdılar, xidmət yerimə qayıdıb xidmətimi də davam etdirirəm. Yəni yoldaşlar da, bizi tanıyan şəxslər də bizim barəmizdə həqiqətən də bunu... Siz diqqətlə fikir verin. O ifadələr işlədir ha. Mən xidmətimdəyəm, xidmətimə qayıtmışam, bugün də xidmətimi davam etdirirəm. İzləyim bu şeyləri. Onların şər, böhtan və yalan olduğunu gördülər, inandılar. Həm rəsmi şəkildə, həm də ki sərbəst qaldığımızı görüb və bunun yalan olduğunu hər bir kəs gördü. Və biz bunu
sübut etməyimizi biz sübut etmədik. Yəni bizim günahsız olduğumuzu, prokurorluq, o adını çəkdiriz, o müstəntiqlərin hesabına sübut olundu. Mən həmin valideynlərə demək istəyirəm ki, əgər yəni bugün sizin hansı birinizin evladı həbsdədirsə, onun nəsə bir günahı var, nəsə bir səhvi var, o sübut olunub ona ki, o həbsdədir. Yəni günahsız, yersiz yerə heç kimi həbsdə saxlamazlar.